Efirdədir. Gənclər və İdman Nazirliyinin illiyin yekunları ilə bağlı ənənəvi tədbiri keçirilib. Mərasimdə müxtəlif nominasiyalar üzrə 2019-cu ilin ən yaxşıları mükafatlandırılıb. Bədən tərbiyəsi və idman akademiyasında keçirilən illiyin yekunları ilə bağlı mərasimdə çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov 2019-cu ilin ölkənin idman həyatına xüsusi yer tutduğunu bildirib. Qeyd olunub ki, il ərzində müxtəlif idman növləri üzrə keçirilən beynəlxalq turnirlərdə Azərbaycan idmançıları 775 medal qazanıb ki, onlardan da 327-si olimpiya idman növlərinin payına düşür. 2019-cu ilin ən yaxşılarının mükafatlandırma mərasimində sərbəst güləşçi Hacı Əliyev, qadın güləşçinə Maria Stadnik, cüdoçu Rüstəm Orucov, taekwondoçu Milad Beykarçıqani, şahmatçı Teymur Rəcəbov, bədii gimnaz Zöhrə Ağamirova, kickboksçu Roman Aslanov, atletikada Nazim Babayev, triatlonçu Rastislav Pevtsov, velosipedçi Elçin Əsədov və para taekwondoçu Aynur Məmmədova ilin ən yaxşı idmançısı kimi təltif olunublar. İki yarış vardı ki, lisensiya verir olimpiya oyunlarına. Mən birinci yarışdan artıq inşallah ki, lisensiya alaram. Çünki demək olar, çox az vaxt qalır olimpiya oyunlarına da. Gərək tez alam ki, lisensiyanı yaxşı da hazırlaşam inşallah olimpiya oyunlarına. 2017-ci ildə də bu ilin ən yaxşı idmançılarından biri kimi seçilmişdim. Həqiqətən çox xoşdur. Bu, bizə və idmana göstərilən diqqət və qayğının nümunəsidir. İlin yaxşı komandası şahmat üzrə qadınlardan ibarət kollektiv, ən yaxşı məşqçilər Ziyad Xəlifəyev, Rəşad Əhmədov, Əkbər Muradov, ən yaxşı federasiya Cüdo Federasiyası, idman yarışlarının yüksək səviyyədə təşkili və keçirilməsinə görə Azərbaycan Gimnastika Federasiyası, ədalətli oyun prinsiplərinə sadiq bədən tərbiyəsi və idman xadimi Altay Həsənov, ilin ən fəal veteranı Tofiq Babanlı, ilin ən yaxşı hakimləri Emin Qurbanəliyev, Fahri Hüseynov və Asif Şiyəliyev mükafatlandırılıblar. Bugün həmçinin Gənclər və İdman Naziri Azad Rəhimov ilin yekunları ilə bağlı jurnalistlərlə görüşüb və media təmsilçilərini maraqlandıran sualları cavablandırıb. Mətbuat nümayəndələri ilə görüşdə il ərzində ölkəmizin ev sahibliyi etdiyi möhtəbər yarışlar, əldə olunan yüksək nəticələr və yeni istifadəyə verilən idman qurğuları haqqında məlumat verən Azad Rəhimov əsas diqqətin gələn il baş tutacaq Tokyo yay olimpiya oyunlarına yönəldiyini bildirdi. 50 lisensiyanın hədəfləndiyini qeyd edən Gənclər və İdman Naziri qeyri-ənənəvi növlərdə lisensiyaların əldə olunmasını xüsusilə vurguladı. Bu il biz üzgüçülük və velosiped idman növündən ilk dəfə lisensiya qazanmışıq. İnanıram ki, ilk dəfə də olar badminton, stolüstü tenis, sablə və kəmandan ox atma. Ola bilsin ki, bu idman növlərindən də biz lisensiya qazanaq, onlar da ilk dəfə olaraq bu idman növündə biz lisensiya qazana bilərik. Proqnoza görə 50 lisensiya əldə edilməsi gözlənilir. İstəyirdik ki, 50-dən çox olsun. 51 lisensiya olan halda komanda böyük komanda adlanır, bilirsiniz. Azad Rəhimov güləş və avar çəkmə növlərində lisensiya baxımından vəziyyətin onu qane etmədiyini söylədi. Boksçuların çıxışından da narazı olan nazir gələn il durumun düzələcəyinə ümid edir. Boksçular, böyük bizim gözəl məktəbimiz var, amma boksçular da yüksək nailiyyətlər göstərmirlər, təəssüflər olsun. Çox sevinirəm ki, belə bir idman növlərində hansında ki, bizdə kütləvilik heç vaxt olmayıb, bəzilərdə nəticələr olub ki, badminton kimi, stolüstü tenis kimi, qılınc oynatma kimi kütləviliyi var. Uşaqlar məşğuldurlar və bu bizi sevindirir. Ola bilsin ki, gələcəkdə biz orada nəticə görə biləcəyik. Gəncə stadionunun durumu ilə bağlı suala cavab verən Azad Rəhimov, əvvəlcə Gəncə Olimpiya Mərkəzinin yaxınlığında yeni 20 min nəfərliyi arenanın inşasının nəzərdə tutulduğunu, ancaq sonra köhnə arenanın yenilənməsinin qərara alındığını bildirdi. Böyük bir patok var.